Bizim böyük şairimiz Vakifin məqbərəsini açarkən Şuşaya mənim səfərimi. Onu mən heç vaxt unutmayacağım. 250 il bundan öncə yaşamış, yaratmış Molla Pənah Vakifin məzarını mən qurdum, yarattım və onun üzərində bir böyük məqbərə ucaltdım. Abidə ucaltdım. Bu mənim böyük iftihar edə biləcəyim bir hadisədir. Düz 39 il bundan əvvəl 1982-ci ilin yanvarın 14-də Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə inşa edilmiş Molla Pənah Vaqifin məqbərəsinin açılışı olur. Sosializm dövründə xanın vəzirinin şərəfinə məqbərə ucaltmaq doğrudan da fövqəladə bir hadisədir. Məhz Heydər Əliyevin təkidi və cəsarəti nəticəsində buna o vaxt Azərbaycan nail ola bildi. Bu şəkilləri mən arxivdən tapmışdım. Vaqif poeziya günləri keçirilir. Mən də arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. Buna inanın ki, gedəcəyik.